Bərdə Subarteziyan Quyularının İstismarı İdarəsi tərəfindən rayon ərazisində qazılan Subarteziyan Quyuları sakinlərin və fermerlərin suya olan tələbatını tam şəkildə ödüyür. Bu quyuların saz vəziyyətdə saxlanması, davamlı olaraq fəaliyyətinin təmin olunması üçün mütəmadi işlər aparılır. Bizdə hələ ki ancaq, yəni şişburun idi, hətta bizdə biraz nisbətən geniş əkilmişdi, sonra daha çox intensiv başlayan parametrlərini uyğunlaşdırdıq və həmin Subarteziyan Quyuları bizim işim, yəni işimizə çox yaradı. Onların vasitəsilə biz yəni ki, nəinki bu ərazini, hətta digər tərəfdəki pambıq ərazisində suvarmasını həyata keçirə bildik. Suvarma sahəsində bu iki işimiz çox asan oldu. Heç bir çətində üzləşmədik. Həm də Subarteziyanlar yaxşı fəaliyyət göstərir, həm də yuxarı Qarabağa gələn sular tam təmin edir. Əvvəlki illərdə biraz çətinliklərimiz olurdu. İndi hal-hazırda biz durduğumuz sahə pambıq sahəsidir. Biz növbəli əkini təmin etmək üçün buğda sahələrini dəyişib pambıq, yonca, soğan və başqa bitkilər əkirik. Quyuların dərinlik nasosları sıradan çıxdıqda, təmirə ehtiyacı olduqda dərhal rayon Subarteziyan Quyularının İstismarı İdarəsinin əməkdaşları tərəfindən quyuya baxış keçirilir və həmin nasoslar idarənin təmir sexinə gətirilərək saz vəziyyətə salınır. Bərdə rayon Subarteziyan Quyularının İstismarı İdarəsi bugünkü gün balansında olan 926 Subarteziyan quyusu vasitəsilə əkin sahələrinin suvarması ilə məşğuldur. Bu suvarma mövsümü olduğuna görə idarə var gücü ilə bugün işləyir. İdarənin xidməti ərazisi 18575 hektardır. Həmin 18575 hektarın hər bir hektarını çalışırıq ki, su ilə təmin edək. Bugünkü gün əkinçilər öz əkinlərinin məhsulu əkib, məhsullarını götürə bilsinlər. Rayonda əkilən pambıq, taxıl, yonca, günəbaxan, çuğundur və bostan bitkiləri, o cümlədən meyvə bağlarının sahəsi ildən ilə artırılır. Fermerlərin sözlərinə görə Bərdədə yay fəsli quraq keçdiyindən məhsuldarlıq az olurdu. Qazılan Subarteziyan quyuları vasitəsilə sahələrdən artıq bol məhsul əldə olunur. Bu il 10 ədəd Subarteziyan quyusunun qazılması nəzərdə tutulub, yerləri ayrılıbdır, baxılıbdır. Bu ildə o Subarteziyan quyularının vurulmasına başlanacaqdır. İdarə tərəfindən hər bir əkinçi üçün, hər bir sahə üçün çətinlik yarananda idarə tərəfindən ora dərhal reaksiya verilir və yerində baxılır, olunan şikayətləri yerində araşdırılır və yerində də çalışır, məsələ öz həllini tapsın. Qeyd edək ki, Bərdə Subarteziyan Quyularının İstismarı İdarəsinin xidməti sahəsi Bərdə rayonu ilə yanaşı Yevlax rayonunun da bir hissəsini əhatə edir. Yevlaxda qazılan 83 Subarteziyan və 5 ədəd Arteziyan quyusu hesabına 1200 hektar əkin sahəsi suvarılır.